Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləmə, əhl-i beytə, əshablarına olsun. Uca Allah tə bizi, ailəmizi, övladlarımızı qorusun. Uca Allah ata bizim bu gözəl vətənimizi qorusun. Uca Allah ata əskərlərimizi qorusun. Baxın, gözəl bir fayda. İstədim sizlərlə bölüşüm. Çoxumuz bunu bilirik. 2 dəqiqədə bütün günahların bağışlanıla bilər, subhanallah. Nə deyir peyğəmbərim sallallahu əleyhi və səlləm? "Mən qələ subhanallahi 100 dəfə." Kim 100 dəfə subhanallah deyərsə çox rahat. Subhanallah sözünü 100 dəfə 2 dəqiqə deyə bilərsən. Ufiruz-zunuba və in kana misl zabetul ba. Onun günahları dənizlərin köpükləri qədər olsa belə bağışlanar. Yəni bütün balaca xırda günahlar bağışlanır. Böyük günahlar üçün insan tövbə etməlidir. Yəni gözəl bir fayda. Günərsində bunu et. 100 dəfə subhanallah sözü, yəni uca Allah pakdır, nöqsanlardan uzaqdır, kamil sifətlər sahibidir, Rəbbini təriflisən. Və bu zikri et, əmlət, digər insanlara öyrət, ailənə öyrət, evladlarına öyrət. Əzəmətli bir fayda, subhanallah. Uca Allah tərəfindən bizləri hər zaman eşidib faydalandığı ullarına eləsin. Allah bizləri, uca Allah bizləri müvəffəq eləsin xeyir işlərdə, dualarımız qəbul eləsin, sıxıntılarımızdan qaldırsın. Uca Allah tə bizi ailəmizi, övladlarımızı qorusun. Dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Dünyasını dəyişən bütün müsəlman kişi və qadınların, mömin kişi qadınların günahlarını bağışlasın. Həyatda olanların da günahlarını bağışlasın. Uca Allah tə bizim əskərlərimizi qorusun. Uca Allah bizim bu gözəl vətənimizi qorusun. Şəhidlərimizin şahadətini qəbul eləsin, dərgahında ən yüksək məqama yetişdirsin. Uca Allah tə bizim bu gözəl vətənimizi mə düşmənlərin hilələrindən, fitnlərindən, fəsadatlarından qorusun. Kim bizim ölkəmizə qarşı hilə qurursa, Allah da onları öz hilələrində məhv eləsin. Amin.